Qoç bürcü. Çətin ki, bugün tez bir zamanda uğur əldə etmək mümkün olsun. Hətta adi işlər həmişəkindən daha çox səy tələb edir və daha çox vaxt aparır. Davamlı olun və mühüm qələbələr qazana bilərsiniz. Ətrafınızdakı insanlar kömək təklif etməyə hazırdırlar və siz yaxşı tanıdığınız insanlara etibar edə bilərsiniz. Ancaq ən ciddi qərarları özünüz verin, axırda onlar üçün məsuliyyət daşımalı olacaqsınız. Bəzi gözlənilməz hadisələr və heyrətamiz xəbərlər mümkündür. Ancaq əvvəllər qurduğunuz plana sadiq qalmağınıza mane olmayacaqlar. Günün əvvəlində diqqətli olun, bu zaman səhvlər, yanlış addımlar mümkündür. Problemlər istisna edilmir, onlar əvvəllər etdiyiniz səhvlərin nəticəsi olacaq. Sonradan müsbət tendensiyaların təsiri artacaq. Qətiyyətlə hərəkət edin, çox şeyi yaxşılığa doğru dəyişmək sizin ixtiyarınızdadır. Əhəmiyyətli nağd pul daxil olmaları, uğurlu alışlar mümkündür, iş anlayışı sizi yarı yolda qoymayacaq. Gün səyahət və mənzərənin dəyişməsi, eləcə də təhsil üçün əlverişlidir. Tezliklə lazımlı olacaq məlumatları əldə edə, həmçinin faydalı əlaqələr qura bilərsiniz. Əgər bugün qoç möhtəşəm bir şeyə ümid edirdisə, bu təəssüf ki, baş verməyəcək. Çox darıxdırıcı və perspektivsiz işlər olacaq. Bürclər sevgi işlərində diqqətli olmağı məsləhət görür, əks halda seçdiyiniz şəxs daha layiqli və təşəbbüskar tərəfdaş tapacaq. Maliyyə vəziyyəti son həddə çatıb, ona görə də Qoç bürcünə hələ tətil və səyahət planlaşdırmaq tövsiyə edilmir. Buğa bürcü. Siz başa düşürsünüz ki, bütün məqsədlərə tez nail olmaq mümkün deyil və bir şey səhv olarsa, planlarınızdan əl çəkməməyə çalışırsınız. Səylər boşa çıxmayacaq, əla nəticələr əldə edəcəksiniz. Bəzi buğalar gözlədiklərindən də artığına nail olacaq, eyni zamanda dəyərli təcrübə qazanacaqlar. Xoş xəbərlər və xoş sürprizlər ehtimal olunur. Son zamanlar sizi və yaxınlarınızı narahat edən suallara cavab almaq şansı olacaq. Axşam qeyri-rəsmi şəraitdə ünsiyyət üçün münasibdir. Yeni tanışlıqları bəyənmək sizin üçün asan olacaq. Sizi gözəl gün gözləyir, zəngin və əyləncəli. İnsanlarla yaxşı yola gedirsiniz, əvvəllər anlaşa bilmədiyiniz insanlarla belə asanlıqla ümumi dil tapırsınız. Yaxşı vaxt keçirmək, sizi çoxdan maraqlandıran yerləri ziyarət etmək imkanı olacaq. Günorta romantik görüşlər üçün münasibdir. Xoş sürprizlər, hədiyyələr ehtimal olunur. Biznes anlayışı çox kəskin olacaq. Pul məsələsinə gəlincə səhv etmirsiniz. Bəlkə də istifadə edə biləcəyiniz gözlənilməz şans, yaxşı bir təsadüf. Buğa bürcü üçün gündüz saatları gözlənilməz əlavə güc və enerji artımı ilə müşayiət olunacaq, siz bundan öz xeyrinizə istifadə etməyə çalışmalısınız. Bugün tənbəlliyinizə yol verməsəniz, sizi narahat edən bir neçə problemi eyni anda effektiv şəkildə həll edə biləcəksiniz. Bugün xoş emosiyalar yaxınlarınızla əlaqə yaradacaq. Təhlükəli və çətin gün. Kənardan mənfi təsir ehtimalı çox yüksəkdir. Səhvlər, yaxınlarınızla mübahisələr, zəhərlənmələr və ya zədələr mümkündür. Əkizlər bürcü. Çətin gün. Siz tez-tez əsas səbəbi həmişə aydın olmayan narahatlıqlar və narahatlıqlarla boğulursunuz. Bəzi əkizlər də əvvəllər verdikləri vədləri, görüşləri, özlərinin və başqalarının planlarını unudurlar. Bu, xoşagəlməz anlaşılmazlıqlara, bəzən də qarşılıqlı təhqirlərə səbəb olur. Təcrübələrinizi ən yaxın insanlarla bölüşməyə dəyər, sizə çox ehtiyac duyduğunuz dəstəyi alacaqsınız. Bəzi ümumi məqsədlərə çatmaq üçün köhnə dostlarla birləşə bilərsiniz. Ancaq yeni tanışlarla ayıq olmaq lazımdır, onlar göründüyü qədər sadə deyillər. Səhər ehtiyatlı olmağa çağırır. Bu zaman həmişəkindən daha tez-tez başqaları ilə fikir ayrılıqları olur, hətta ən yaxın insanlarla ortaq bir dil tapmaq çətin olacaq. Sakit olmağa çalışın, tələsik sözlərdən və hərəkətlərdən çəkinin. Sonradan vəziyyət müsbətə doğru dəyişəcək, əlaqələr qurmaq mümkün olacaq. Günün ikinci yarısı çox məhsuldar və hadisələrlə zəngin olacaq. İstənilən işin, hətta ən mürəkkəb işlərin öhdəsindən tez gəlirsiniz, bəzi vacib suallara cavab tapa bilərsiniz. Nağd pul qəbzləri istisna edilmir, bu çox əlverişli olacaqdır. Gün mənfi tendensiyalar gətirir. Elektrik cihazları ilə işləyərkən son dərəcə diqqətli və diqqətli olmalısınız. Mümkün ev işləri və ya mübahisələr. Ulduzlar bugünü şəxsi həyat və mənəvi inkişaf problemlərinə həsr etməyi tövsiyə edir.
Axşam saatlarında istirahət və ya sevimli məşğuliyyətiniz üçün vaxt tapın. Spirtli içkilərin və ət yeməklərinin istifadəsi arzu olunmazdır. Xərçəng bürcü. Ünsiyyət üçün əlverişli gün. İnsanlarla yaxşı yola gedirsiniz, tez-tez yeni tanışlıqları bir baxışda başa düşürsünüz və köhnələrin gizli istəklərini asanlıqla təxmin edirsiniz. Həm şəxsi, həm də işgüzar görüşlər uğurlu olur. Səmərəli danışıqlar, çox güman ki, sizin üçün karyera yüksəkliklərinə yol açacaq. Yaxınlarınız sizə böyük ümid bəsləyir və siz onları məyus etməməyə çalışacaqsınız. Dəqiqlik və detallara diqqət tələb edən rutin, monoton işlər qıcıqlandıra bilər. Yalnız qısa müddətə konsentrə ola bilərsiniz, bəzi bezdirici səhvlər edə bilərsiniz. Gün yaxşı keçir, müsbət tendensiyaların təsiri üstünlük təşkil edir. Biznesdə təşəbbüs göstərə bilərsiniz, onun sayəsində bir çox mühüm məsələlər gözlənildiyindən daha tez həll olunacaq. Çox yaxşı nəticə verəcək gözlənilməz səfərlər mümkündür. Mümkündür ki, planlarınızı tez dəyişməli, görüşlərin vaxtını dəyişdirməli olacaqsınız, lakin bu sizi heç narahat etməyəcək. Günün ikinci yarısı birincidən bir qədər çətin olacaq. Birmənalı olmayan vəziyyətlər var ki, burada sakit və təmkinli olmaq vacibdir. İntuisiya sizə nə edəcəyinizi söyləyəcək. Məhz bugün xərçənglər çiyinlərində çox ağır olan bəzi uzun və çətin işi nəhayət başa çatdırmaq imkanı əldə edəcəklər. Çox səy tələb etsə də günün sonuna qədər layihənizi uğurla başa çatdırmağın rahatlığını hiss edəcəksiniz. Axşam saatlarında daha çox ünsiyyət qurun, gəzin və istirahət edin. Siz buna layiqsiniz. Şir bürcü. Təcrübələrdən və ixtişaşlardan qaça bilməyəcəksiniz. Keçmişin bəzi xoşagəlməz hadisələrini tez-tez xatırlayırsınız, çoxdankı sirlərin təsadüfən necə açılacağından narahat olursunuz. Bunun ehtimalı azdır, ona görə də siz təhlükəsiz olaraq indiki vaxta diqqət edə bilərsiniz. Axırda diqqət yetirməli olduğunuz kifayət qədər işiniz var, ən vacibləri, hətta kimsə kömək etməyi təklif etsə belə özünüz həll etmək daha yaxşıdır. Axşam maraqlı təkliflər və yaxşı ideyalarla sevindirir. Köhnə hobbinizi yenidən nəzərdən keçirmək və ya istedadlarınız üçün yeni bir istifadə axtarmaq üçün doğru vaxtdır. Əsəbləşməyin. Hər şey istədiyimiz kimi getmir, amma ümumilikdə gün o qədər də pis deyil. İndi ciddi görünən problemlər tezliklə həll olunacaq, dostlara və köhnə tanışlara kömək edin. Ailədə fikir ayrılıqları ola bilər, amma ehtiyatlı davransanız güzəştə getmək mümkün olacaq. Əgər vacib işlərlə məşğul olmağı planlaşdırırsınızsa, maliyyə məsələlərini həll edin, onlara ciddi yanaşın və xırda şeylərə diqqətli olun. Günün ikinci yarısında böyük sövdələşmələr bağlamamaq, öhdəlik götürməmək daha yaxşıdır. Gün hiylə və anlaşılmazlıq əlaməti altında keçəcək. İş və ya şəxsi həyatda mümkün fəsadlar. Bugün işgüzar aktivlik nümayiş etdirməmək daha yaxşıdır. Ulduzlara köhnə planların, əməllərin və ya təmasların altından xətt çəkmələri məsləhət görülür. Güvənmədiyiniz insanlardan nəzakətlə uzaqlaşmağa çalışın. Rəhbərlərinizlə əlaqəni azaldın, karyera haqqında düşünmək üçün ən yaxşı gün deyil. Xüsusilə sənədlərlə işləyərkən son dərəcə diqqətli və diqqətli olmalısınız. Qız bürcü. Günün ilk yarısı çox uğurludur. Özünüz və başqaları üçün mümkün qədər faydalı işlər görməyə çalışın. Hər şey asan olmur, amma siz səy göstərməyə hazırsınız, çünki bunun boşa getməyəcəyini bilirsiniz. Tez öyrənmək, məlumat toplamaq, fərqli faktları təhlil etmək və nəticə çıxarmaq lazım olan yerdə uğur ehtimal olunur. Zaman keçdikcə diqqəti cəmləmək getdikcə çətinləşir, mübahisələr və fikir ayrılıqları daha tez-tez yaranır. Axşam saatlarında vacib məsələləri müzakirə etməmək daha yaxşıdır, xüsusən də onlar uzaq gələcəyə aiddirsə. Gün çətinliksiz olmasa da uğurla inkişaf edir. Boş yerə vaxt itirməməyə çalışırsınız, hər şeyə ciddi yanaşırsınız, o qədər problem gözlədiyinizdən daha tez həll olunur. Yüksək yaradıcı potensial, çoxlu ideya və planlar var, sizi dəstəkləyəcək insanlar mütləq olacaq. Yolda maneələr varsa, onları aradan qaldırmaq üçün bir yol tapırsınız, lakin bu çox güc tələb edə bilər. Günortadan sonra yorucu fəaliyyətlərdən, ciddi stresslərdən qaçmaq daha yaxşıdır. Həddən artıq iş rifaha pis təsir edə bilər. Gün mənfi meyllər daşıyır və kifayət qədər gərgin olacaq, emosiyalar ağıldan üstün olacaq, bu da münaqişələrə və rifahın pisləşməsinə səbəb ola bilər. Yaranan problemlər bizi şəxsi və ictimai arasında elə bir tarazlıq axtarmağa məcbur edəcək ki, nə birinci, nə də ikinci əziyyət çəkməsin. Uşaqlarla ünsiyyətdə yüksək tondan çəkinin.
Öz haqlılığınızı zorla təsdiq etməyə çalışmayın. Tərəzi bürcü. Planlar qurmaq üçün yaxşı gündür. Çox şeyi nəzərə almağı və qabaqcadan görməyi, heç nəyi gözdən qaçırmamağı, imkanlarınızı düzgün qiymətləndirməyi, hadisələrin inkişafını proqnozlaşdırmağı bacarırsınız. Köhnə tanışlar özlərini xatırlada bilərlər. Bir zamanlar dəyər verdiyiniz əlaqələri yenidən canlandırmaq şansınız var, lakin ünsiyyətlə maraqlanırsınızsa, bunu düşünməyə dəyər. Günün ikinci yarısı maliyyə məsələlərinin həlli üçün münasibdir. Böyük alışlar da daxil olmaqla cəsarətli biznes layihələrinə sərmayə qoya bilərsiniz. Bəzi tərəzilər çoxdan unudulmuş borclarını qaytaracaq və ya keçmişdə görülən işlərə görə maaş alacaqlar. Günün əvvəlində təmkin və özünə nəzarət tələb olunacaq. Bu zaman çox vaxt əsaslı qərarlar tələb edən çətin vəziyyətlər yaranır. Emosiyaların təsiri altında mühüm hərəkətlər etməməyə çalışın, sərt ifadələrdən və tənqidi iradlardan çəkinin. Bu zaman hər hansı bir xırda şey sevilən bir insanla mübahisəyə səbəb ola bilər və barışmaq çətin olacaq. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artır, günortadan sonra çox xoş hadisələr, həyatın bütün sahələrində yaxşılığa doğru ciddi dəyişikliklər mümkündür. Uğurlu təsadüflər ehtimal ki, taleyin əsl hədiyyələridir. Əqrəb bürcü. Bugün etdiyiniz hər hansı bir iş kiçik detallara maksimum diqqət və diqqət tələb edir. Xüsusilə ciddi investisiyalar tələb edirsə və ya risklə əlaqələndirilirsə, yeni layihələri qəbul etmək arzu olunmazdır. Ancaq əvvəllər başladığını tamamlaya bilərsiniz, gözlədiyinizdən daha asan olacaq. Bəzi əqrəblər əvvəllər edilən səhvləri düzəldəcək və özlərini daha inamlı hiss edəcəklər. Həddindən artıq işləməkdən çəkinin, bugün xüsusilə rifahınız üçün pis ola bilər. Günorta uzun səfərlər və ya ictimai tədbirlərdə iştirak üçün uyğun deyil, hər ikisi sizi yalnız yoracaq. Uğurlu gün. Müttəfiqlərin dəstəyi sayəsində uğur qazana bilərsiniz, qohumlar, köhnə dostlar və sadəcə yaxşı dostlar. Siz qərarlısınız və çox şeyə qadirsiniz, onların həyata keçirilməsi çətinliklərlə əlaqəli olsa belə planlarınızdan əl çəkməyin. Mümkün pul vəsaitləri, uğurlu alışlar. Maliyyə məsələlərini həll etməkdə əlasınız. Sizin üçün vacib olan görüşlər yaxşı keçir. Yaxşı təəssürat yaratmaq, ilk dəfə rastlaşdığınız insanı sevindirmək asandır. Bu gündən başlayan romantik münasibətlər ən əlverişli perspektivlərə malikdir. Əqrəblər bugün peşəkar fəaliyyətlərində çoxdan gözlənilən uğurlara nail ola biləcək və səlahiyyətli işçilər kimi, perspektivli işçilər kimi diqqət çəkə biləcəklər. Bu dövrün gündüz saatlarında bütün maliyyə və biznes məsələləri uğurla həll olunacaq, lakin axşam saatlarını əyləncəyə və istirahətə həsr etmək daha yaxşıdır. Dəyişikliklər, maneələr, fəsadlar günü. İşiniz ləng hərəkət edə bilər, çünki keçilməz maneələrlə qarşılaşacaqsınız. İstənilən və mümkün olan arasında ziddiyyətlər yaranacaq ki, bu da müəyyən əsəbiliyə səbəb olacaq. Əhvalınızın azalması və rifahınızın pisləşməsi ilə qarşılaşa bilərsiniz. Ox atan bürcü. Bütün qərarları özünüz vermək istəyirsiniz, lakin indiki vəziyyətdə bu ən yaxşı seçim deyil. Başqalarının məsləhətlərinə qulaq assanız, ciddi səhvlərdən qaça bilərsiniz, sonra peşman olacağınız bir iş görməyin. Ola bilsin ki, son vaxtlar narahat etdiyiniz hüquqi məsələlərin əlverişli həlli. Gözlənilməz qiymətli hədiyyələr, romantik sürprizlər, eləcə də sizi ruhlandıran xəbərlər istisna deyil. Günün ikinci yarısında qeyri-adi tanışlıqlar, heyrətamiz görüşlər mümkündür. Günün əvvəlində planlarınızı vaxtında həyata keçirməyə mane olacaq xırda anlaşılmazlıqlar və çətinliklər mümkündür. Planlarınızı dəyişə bilərsiniz, lakin hədəflərinizdən əl çəkməyin. Ən inadkar, demək olar ki, ümidsiz görünən bir işdə uğur qazanacaq. Günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir, istənilən görüşlər üçün əlverişlidir. Xoş sürprizlər və diqqət əlamətləri, gözlənilməz hədiyyələr mümkündür. Çox güman ki, çox faydalı olacaq vacib məlumatların əldə edilməsi, sonradan peşman olacaq yanlış addımların və hərəkətlərin qarşısını almağa kömək edəcəkdir. Ulduzlar bugünü şəxsi həyat və mənəvi inkişaf problemlərinə həsr etməyi tövsiyə edir. Axşam saatlarında istirahət və ya sevimli məşğuliyyətiniz üçün vaxt tapın. Spirtli içkilərin və ət yeməklərinin istifadəsi arzu olunmazdır. Oğlaq bürcü. Çətin gün. Başlanğıcda başqaları ilə anlaşmaq çətin olacaq, hər hansı bir xırda şey fikir ayrılığına və ya mübahisəyə səbəb ola bilər. Biznes problemləri mümkündür.
Çox vaxt onlar sübut edilmiş üsullarla hərəkət etmək istəmədiyiniz, təcrübə aparmağa üstünlük verdiyiniz və orijinal fikirlərinizin həmişə uğurlu olmadığı ilə əlaqələndirilir. Köhnə dostların verdiyi məsləhətləri dinləməyə dəyər. Günün ikinci yarısı daha sakitdir. Bu zaman cari problemlərin həllinin öhdəsindən asanlıqla gələ bilərsiniz. Bəzi oğlaqların yeni hədəfləri və planları olacaq. Gün gərgin, çətin çox şey həmişəkindən daha çətin olacaq. Bununla belə siz planlaşdırdığınız işdən vaz keçməyəcəksiniz və doğru olanı edəcəksiniz. Uğur şansı çox yüksəkdir. Xoş tanışlıqlar, son vaxtlar darıxdığınız insanlarla görüşlər ehtimal olunur. Həmfikirlərlə ünsiyyət faydalı olacaq, çoxlu yeni şeylər öyrənəcəksiniz. Səfərlər gözlədiyinizdən daha yorucu ola bilər və istədiyiniz nəticənin verilmə ehtimalı azdır. Günün ikinci yarısında uzaqdan gələn xoş xəbər sizi sevindirəcək. Ailədə xoş hadisələrin baş verməsi istisna edilmir. Gün mənfi meyllər daşıyır və kifayət qədər gərgin olacaq. Yaranan problemlər sizi istək və vəzifə arasında güzəşt axtarmağa məcbur edəcək. Uşaqlarla ünsiyyətdə yüksək tondan çəkinin. İyulun 8-də Oğlaq bir sıra çətin maliyyə problemlərini həll etməli olacaq. Onların bir çoxu böyük bir layihəyə sərmayə qoymaqla bağlıdır. Bugün pulun bir hissəsi uşaqların təhsilinə və geyiminə xərclənməli olacaq. Oğlaq bürcünün bir aydan çox xəyal etdiyi romantik bir tarix əlverişli olacaq. Əgər bir insan sizin üçün həqiqətən əzizdirsə, o zaman bir təklif verməkdən və ittifaqa girməkdən çəkinməyin. Dolça bürcü. Sıx bir gün. Tamamilə istədiyiniz kimi olmaya bilər, amma nə olursa olsun uğur qazanmaq şansınız olacaq. İntuisiya düzgün davranış xəttini seçməyə kömək edəcək, onun göstərişlərini rəhbər tut və səhv etməyəcəksən. Günün ikinci yarısında yaxınlarınız sizi ruhlandırmağa çalışacaqlar və şübhəsiz ki, buna nail olacaqlar. Xoş sürprizlər, gözlənilməz hədiyyələr və diqqət əlamətləri mümkündür. Ailə hadisələri yaxşı gedir, mehriban görüşlər və romantik görüşlər məyus olmayacaq. Gün narahatdır, lakin ümumilikdə olduqca əlverişlidir. Çətinliklər gətirə bilər, bunun öhdəsindən gəlməklə çox şey öyrənəcək, dəyərli təcrübə qazanacaq, həmçinin maraqlı insanlarla tanış olacaqsınız. Bəlkə də sizə çoxlu müsbət emosiyalar gətirəcək dostluq və ya romantik münasibətlərin başlanğıcı. Sürprizlər istisna edilmir. Planlarınızı dəyişməli və yeni şəraitə uyğunlaşmalı olacaqsınız. Əvvəlcə asan olmayacaq, amma sonra baş verənlərdən necə faydalanacağınızı başa düşəcəksiniz. Səfərlər yaxşı gedir. Gün ailə münasibətlərində harmoniya ilə əlamətdardır. Həyat yoldaşları hisslərin yenilənməsinin növbəti dövrünü hiss edəcəklər. Mümkün birgə səfərlər, səyahətlər. Aşiq olan dolçalar gələcək üçün parlaq planlar qura bilərlər ki, bu da olduqca mümkün olacaq. Balıqlar bürcü. Maliyyə baxımından yaxşı gün. Mümkün pul daxil olmaları, o cümlədən əhəmiyyətli olanlar. Siz hətta ən mürəkkəb peşəkar tapşırıqların öhdəsindən yaxşı gəlirsiniz, faydalı ola biləcək hər şeyi tez öyrənirsiniz. Günün ikinci yarısında işgüzar mənada xüsusilə kəskin olacaq və şübhəsiz ki, sərfəli sövdələşmələr bağlayacaqsınız. Əvvəllər həll edilə bilməyən işlərdə uğur qazana bilər. Nailiyyətləriniz başqalarını maraqlandıracaq. Kimsə təcrübədən öyrənmək istəyəcək, kimsə cazibədar təkliflər verəcək. Günün əvvəlində hədəflərinizə çatmaq üçün nələr söylənilməli, nələr edilməli, hansı yolu tutmalısınız anlamaq asan olmayacaq. Tələsməyin, biraz sonra vəziyyət aydınlaşacaq, heç bir şübhə və narahatlığa yer qalmayacaq. Müsbət tendensiyaların təsiri getdikcə artır, xoş hadisələr mümkündür. Şəxsi münasibətlər sahəsində yaxşılığa doğru əhəmiyyətli dəyişikliklər mümkündür. Səfərlər yaxşı nəticə verir, xüsusən də sevdiyiniz insanla səyahət edirsinizsə. Həyat potensialı yüksəkdir, həddindən artıq işləməkdən qorxmaq olmaz. Bu gün sizin üçün pisdir. Bu, işdə və maliyyə problemlərində çətinliklər, həmkarlarla fikir ayrılıqları və bəlkə də rəhbərliklə ciddi münaqişələr gətirir. Özünüzü pisləyənləri aşağı qiymətləndirməklə siz onlara öz nüfuzunuza ciddi zərbə vurmaq imkanı verirsiniz. Yeni düşmənlər də ola bilər. Öz iradlarınızla, həmişə konstruktiv, lakin həmişə düzgün və uyğun deyil, hissləri ilə maraqlandığınız insanları incidirsiniz. Yaxınlarınızla münasibətlər gərgindir. Hiss etdiyiniz zehni narahatlıq rifahın pisləşməsinə səbəb olur.
Bu gün anlaşılmazlıqları simvollaşdırır. Gecikmələr, tıxaclar istisna deyil. Qohumlarla ümumi ailə əmlakı ilə bağlı münaqişələr ola bilər. İntuisiya sizə böyük səhvlər etməyə imkan verməyəcək. Həm maddi, həm də enerji borclarını ödəyin.